PR görülən işi təqdim eləyir. Yəni PR tanıtmadır və həqiqətə söylənən tanıtmadır. Əgər işinizdə nöqsan varsa, müştəri ilə xidmətdə və yaxud da məhsulda nöqsan varsa, PR nə qədər çalışsa da sizi mələk kimi təqdim eləyə bilməz və ən pis halda bir ay, iki ay, üç aydan sonra simanız görsənəcək və əksinə daha belə deyək də, mənfi nəticələrə gətirib çıxaracaq və inanmayacaqlar. O məsəl vardır, yalançının evi yandı, heç kim inanmadı. Sonra nə qədər çalışsanız da, o nüfuzu qaytara bilmişsiniz. Ona görə də gərək həqiqət üzərində qurasın. Əgər hər hansı bir halda baş veribsə də, mütləq o böhran hallarını idarə etməsi deyirlər və böhran kommunikasiyası qurulur. Bəli, bunu boynuna almaq lazımdır ki, bizim filan nöqsanımız var. Boynuna almaq, səbəblərini demək və bunun aradan qaldırılması üçün işlər görüldüyünü demək və aradan qaldırıldığını sonra göstərmək lazımdır. Bunu idarə edə bilməmək sonra da çox ağır fəsadlara gətirib çıxardır. Və çox təəssüf ki, bizdə bu məsələdə çox çatışmazlıqlar var. İstəyir müəyyən dövlət qurumlarında olsun, istəyir özəl qurumlarda olsun. Dövlət qurumlarından çox şükür ki, bəzilərində artıq müəyyən irəliləyişlər hiss olunur, müəyyən kanallar, rəsmi kanalların yaradılması, daxili kommunikasiyaya yönəldilmiş, istəyir xarici kommunikasiyaya yönəlmiş, müəyyən işlər gedir, amma bu konseptual xarakteri daşımır. Bu, belə deyək də, lokal xarakter daşır, hansısa bir dövlət qurumuyla bağlıdır. Biz informasiya əslində yaşayırıq, biz kommunikasiyalar əslində yaşayırıq. Hər anımız informasiyadır. Bu sosial şəbəkələr, hətta indi bura süni intellekt də əlavə olunub. Sosial şəbəkələr bu alətlərdən istifadə etmək, siz bir saat reaksiyanı gecikməklə sonra günlər, aylar sərf eləməlisiniz ki, o itirdiyiniz vaxtı təzədən bərpa eləyəsiniz.